xanım. Salam, salam. Hə, Nazlı xanım, salam. Şad oldum nömrəmi tanıdınız. Salam, necəsiz, yaxşısız? Sağ olun, Allah razı olsun, yaxşı olun canım. Minnətdaram sizə. İşiniz amanda olsun. Təşəkkür edirəm. Zəng etdim sizdən halallıq almağa. Əmanətinizi təhvil almağım üçün sizdən halallıq istəyirəm. Mən bu toyu başlamağım üçün sizdən xeyir dua istəyirəm. Allah xeyrinizi versin, sağ salamat, Allah əmanət olun. Uğurlarınız bol olsun, ürəyinə işləyin, narahat olmayın canım. Çox sağ olun. Mən sizdən bu estafeti hesab edin ki, müvəqqəti götürürəm. Əgər bir gün geri dönərsinizsə, yenə yeriniz yerindədir. Çünki sizi heç kim əvəz eləyə bilməyəcək. Mən də əgər siz burada işdən çıxmış olsaydınız, mən cürət eləyib bu verilişi götürməzdim. Mən biləndə ki, siz köçürsünüz və bu sizin ailəniz üçün lazımdır. Sevə-sevə təhvil aldım və çalışacağım ki, Banu adı yaşasın, gözəl yaşasın. Allah əmanət olun, uğurlarınız bol olsun, narahat olmayın. Olsun da orada, yəni orada bizim dostlarımıza qalıbdı, elə verilik də bizim sevdiyimiz insanlara qalıbdı. Allah razı olsun, Allah əmanət olun, sağ salamat, ürəklə halalınız olsun, belə məndən də yaxşı aparacaqsınız. Çünki yəni siz olsa çoxdan bu işin içindəsiniz də. Aşıq sənəti demək olar ki, yəni nə bilim, bir başqa bir şeydir, o folkloru bilirsiniz, hər bir şeyi bilirsiniz, narahat olmayın. Təşəkkür edirəm mən sizə. Sağ olun. Uğurlar. Aşıq sənətini bilirsiniz, şeiriyyatı bilirsiniz, hər şeyi bilirsiniz siz. Gözünüz arxada qalmaz. Təşəkkür edirəm. Qəti, qəti. Qəti, Allah əmanət olun. Çox sağ olun. Çox sağ olun. Sağ ol canım, sağ ol. Sağ ol, Allah əmanət olun. Sağ olun. Hal-hazırda Kürdəmirdəyik, hava çox istidir. Buraxın, buraxın, gəlsin görüm nə deyir. Gəl, gəl oğlum, gəl. Nə deyirsən, nə istəsən? Salam, Melik. Salam. Hoş gəlmişsiniz. Sağ ol. Quru qəlbi yaş yerinə, yandırmağa od yazıram. Gün yaşayıb il yerinə, illərimi borc yazıram. Sənsizliyin çöllərində dərd bitirib qəm əkirəm. Nə bilirsən, nə çəkirəm, nə çəkirəm, mən çəkirəm. Sənin mənlə nə qəbərim? İndi sən mənə şeir dedin, mən cavab verim. Ver, bacardığımı deyəcəm, bacarmadığımı çıxıb gedəcəm. Gəldiyin kimi gedəsən? Ay, sağ ol. Səni gördüyüm anda qəlbim hüzur bulursa, gözlərindən yaş axsa, gözümə qan dolursa, düyün olsa qaşında, kədər olsa üzündə, saçlarımı küləklər bircə-bircə yolursa, bu eşq deyil, bəs nədir? Elə bu qədər bilirsən? Hə, yaxşı, get. Alandan xoşum gəlir, satandan xoşum gəlir. Ay oğlum, sən bəhə... Efirdə Banudur. Güneldən Nazilə'yə Banu təhvil verildi. Xeyirli olsun hamımıza. Qapınıza toylara gəlir. Əziz tamaşaçılar, biz Kürdəmirdəyik, Yarız Əyri Bənd kəndində. Burada bir qazimizin toyudur. Allah xoşbəxt eləsin, biz də gəlmişik,
xeyir dua verməyə və toyun əvvəldən axıra adətlərini sizlər üçün göstərməyə. Çox mübarəkdir. Allah qazımızı xoşbaxt eləsin. Bütün qazilərə bizim canımız qurban. Şəhidlərimizə bizim canımız qurban. Çünki bunlar bizdən ötəri, vətəndən ötəri. Eldən gediblər. Obadan gediblər. O qardaşların yolunda biz əziyyət çəkməyimiz halaldır. Bizim əziyyətimiz onlar üçün halal olsun. Mən bu atıya, bu anıya göz aydınlıq verirəm. Xoşbəxtlik diləyirəm ki, gələn il bu vaxtı bu evdən körpə səsi gəlsin. Amin. Allah xoşbəxt eləsin. Yarayıb qarayandan olsunlar. Amin. Amin, amin. Vətən oğlu, vətən sənin anandır. Süd əmmisən, halal halal xoşundur. Nanəciblər vətənini danandı. Yaxşı yiğit, vətən üçün qoşundu. Allah səni xoşbəxt eləsin. Yandırırsan, mənə göz dəyəcə, fırla fırla hə. Havasan, dərdə də vadəmansız, yaman gözlərə, kimin gözü varsa, nəfsi varsa, partlasın, tutasın. Yaxşı. Bu gözlə arxanma göz deyər də, qadasın alın. Can, uy, mən də səni öpüm. İndi gətir, mən sən eləyim. Üzərliksən, həvasan, min bir dərdə dəvasan. Bu xanıma dəyən gözləri bircə-bircə ovasan. Üzərliyim çıtdasın, yaman gözlər pıtdasın, hə? Əşi, niyə qarqış eləyirik? Bizlə işiniz olmasın. Neçənci nəvəndir? Bir, hələ birinci nəvəmin toyudur, qazı nəvəmin toyudur. Hə? Hə. Harada döyüşdü? Füzulidə. Ən ağır yer. Ən ağır yerdə. Elə bil, onu Allah mənə təzdən verdi. Ona neçə qurbanlar kəsdiyi elədi, Füzulin o düzləmə yollarında yaralandı. Elə bil, onu ölxanaya atmışdılar da, elədir o sağaldı. Ona görə də ki, yezinəm əhd elədi ki, mən onları gətirəcəm çəkilişə. Ona görə də ki, Allah sizin də canınıza dəyməsin, balalarınıza, ondan sonra mən də nəvəmə, bütün belə buradakıların hamısını şad xəbər, ondan qapısında toy olsun. Mən də nəvəmə baxım, ürəklənim. Mən o cür nəvəmi elə hər üzünə baxanda, onun bədəndə qəlpələri görəndə mən hər gün ağlayıram ki, hələ başında onun 45 dənə qəlpələr var. Hələ çıxmayıbdır. Mən özüm 3 qızım var, oğlum yoxdur. Elə bir onları 25 yaşından başsız qalmışam. Onları böyüdüb saxlamışam, nəvə kimi yox. Onları oğul kimi saxlamışam.
Ona görə anasından da çox, mən onları çox istəyirəm ki, elə bilirəm ki, onlar ayağını qovub bir yerə gedən də mən yatmıram. Deyirəm ta ki, gəlincə qapı açıq qalır. Ondan sonra onları gözləyirəm ki, gəlsin, ondan başımı qovum yatıb. Elə nənəyə. Əzizinəm dan olar, zülmət gecəm dan olar. Evlat gələn yollara analar qurban kəsməz, analar qurban olar. Deyir ki, ölüxanaya atmışdılar, yəni elə biliblər şəhid olub. Bilirsiniz, analar nə çəkir? Kin ağzından qan gələndə deyib bunun ürəyi dağılıb da deyib a üzünə zadına su vurublar. Deyib ki bunun ürəyi dişindən gəlir ürəyi. Ondan sonra bunu gətiriblər Şuşalı həkim olubdu. Onun səbəbkarı o olub, gətirib yub, ağzını zadı, ağzını tikib eləyib. Ondan sonra xəstəxanaya yerləşdirib. Ondan sonra bizə zəng eliblər ki, gəlin. Ondan sonra getmiş. Getdi, heç onu tanımadıq. Elə oğluydu ki, nə bilim. Yenə şükür, sağ-salamatdır. Bugün şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı, qurban olum bütün şəhidlərimizə. Salam, xoşbəxt olasan. Bəxtəvər olasan, nə yaraşıqlı olansan sən belə? Bu nədir, deyir, özünü xəstəliyə vurmuşsan, güya xəstələnmirsən, qeyb qıza baxmışsan, deyir ki, ölkənin gözünü almışsan, maşallah, maşallah. Sənə təşəkkür edirəm birincisi, zarafat bir yana, sözümüz bir yana. Sən elə bir oğulsan ki, sən alnı öpüləsi, səninlə qürur duyuləsi bir oğulsan. Sənə minnətdaram və Allahımıza şükürlər olsun ki, səni bizə təkrar verib. Çox sağ olun, Allah razı olsun. Siz də sahib gəlmişsiniz, Allah sizdən köməyiniz olsun. Ay mübarək olsun, xeyirli olsun. Allah qaryanlardan, yaryanlardan eləsin. Güzgüsünə bax bunun. Maşallah, maşallah, maşallah. İndi gəlinləri ilə qəşək bəziyirlər, heç güzgüyə baxmaya ehtiyac yoxdur. Adətdir qalıb amma. Gəlin güzgüsü olar, hə? Bu da şamdır. Hə, nə gözəl.
Ne güzel, ne geçey. Üzerliğimiz de maşallah. Gelin ay kızlar, gelin. Gelin görüm neyin yersiz, ne tersiz. Aynen, ne gözün aydın. Allah haqqı, oradan hünerli gelmeyenle gördüm ki, sen oğlan aslında hoşuysan, ama böyle. Sen niye özün parik mahara gidirsen, kalından aparmamsan? Əhd eləmişəm. Neyi? Otur gelin, otur gel. Neyi, neyi kurban olum? Evvela gözün aydın olsun ki, oğlun sağ salamatdır. Sağ ol. Buradan o Şuşalı həkim kimdirsə adını bilmirəm. Bayaq nənə danışdı, kövrəldim də. Ona da təşəkkürümü bildirirəm ki. Vasif həkim, çox sağ olsun. Demək, qazimizin ağzından qan gəldiyini görüblər, elə biliblər ürəyi partlayıb. Məyərsə dişlərində dişi qırılıbmış, nəysə qan oradan gəlirmiş. Qazini atıblar, özləri dediyi kimi ifadə edirəm. Əsl adını bilmirəm nə deməkdir o. Ölüxanıya atıblar orada. Və orada o, belə deyim, şəhidlərin arasından o insan su istəyib, ayılıb. Düşünə bilirsiniz. Yəni, sizin oğlunuz ikinci dəfə gəlib dünyaya. Və bu elədiyiniz əhdlərin hamısını Allah qəbul eləsin. Allah toyunuzu mübarək eləsin. Amma gözəlsən də. Vallahi gözəlsən. Yanaqlara bax, gözə bax, baxışlara bax. Can. Tək Vasif həkim yox, bütün Kürdəmirin baş həkimləri, icra hakimiyyəti, bütün nə qədər belə vəzifəli adamlar var, çox sağ olsunlar. Mən oğluma çox köməklik eləyiblər, başda icra hakimiyyəti olmaqla. Nə gözəl. Kömək elədi icra hakimiyyəti? Hamısı. Bak, görürsünüz, bəzi rayonlarda icra hakimiyyətlərindən giləylər də var. Biz özümüz görürük. Tarix həkimində çox kömək olub, çox sağ olsun. O, nə bilim, mən oğluma üçüncü dəfə də o dünyaya gətirdi, komiya düşdü. Dəfələrlə stresə düşürdü, ayılmırdı. Başda da belə Bakıda tibbi cərrahi ünüstü var. Orada onun burnun əyəz həkimi, hamısına nə bilim, çox sağ ol deyirəm. Arxada qoyun. Yaşamışam onu hamısını, bütün yolda özümü ona. Ona heç şübhəm yoxdur, ona heç şübhəm yoxdur. Çünki sən bir anasansa, sənin yerinə hər kəs olsa elə yaşamalıdır. Sən mənə onu demə görüm. Sən de görüm, bu gəlini haçan sevib, harada görüb. Sistem vuranda, öz daim nəvəsidir. Nə, burada? Xəstə zamanı. Xəstəlik zamanı. Özü kribləmişdi, demə, öz ürəyə tutub, nə bahanə eləyirdi ki, gəlsin mənə sistem vursun, onu da bəyənim. O da gəl, sistem də maşallah 2 saat çəkir. O da yəqin deyər, dürəyim döyünü biraz aşağı ilə yavaş-yavaş gəlsin. Bildirmir də qıza, onu görəm. Nənə, gözlərin aydın olsun. Sağ ol, bala. Sağ ol. Nənə, neçə yaşın var? 72. Nə? 72. Mən sizə olsa-olsa 60 yaş verərəm. Olsa ha, ən çox. De, danış görüm, neçənci nəvəndi? Nə yaşadın cəbhəyə gedəndə nəvən? Kədərləndim də, bilirdi ki, cəbhədir. Getdi. Onun da belə eşitdik, belə gördük. Pis oldu. Çox pis oldu.
istəyirəm. İndi əslində bizim ikimiz də eyni statusdayıq da. Mən də nənəyəm, sən də nənəsən. Mən amma səndən fərqli olaraq biraz başqa cür nənəyəm. Mənə hamı deyir ki, nəvə baladan şirindir, mən bunu qəbul eləmirəm. Və deyirəm ki, mənim balam şirindir öncə. İndi bu yaxın günlərdə ağlıma nə gəlib? Deyirəm ki, niyə deyirlər nəvə şirindir, niyə nəvəni çox istəyirlər, bilirsiniz? Hər bir valideyn balasının canı yansa nə olar? Bax, insanın balasının canı yansa, balasının gözündən yaş gəlsə nə olar? Ananın da canı yanar, düzdür? Ay, sağ ol. İndi sən fikirləş ki, mənim balamın balasına bir şey olsa, mənim balamın canı yanar axı. Demək, nəvə ona görə şirindir. Balamın canı yanmasın deyə, balamın gözlərindən nur yağsın deyə, balam sevinsin deyə, balamın balası mənə əzizdir. Razısan məndən, nənə? Niyə razı deyilə? Yenə şükür bugünümüzə, yenə şükür bugünümüzə, şükür. Qardaş, həmişə toylarda işləyəsən. De görüm, sən nə iş görsən, gözlərin yaşarmır, mənim gözlərim çıxdı. Mən çayçıyam, bizim qazimizin toyudur, çox mübarəkdir. Bax, biz müxtəlif bölgələrdə toylarda olmuşuq. Mən 20 ildir toylar görürəm. Tovuz Qazax bölgəsinə gedəndə həmişə sarı çiçəkdən çay dəmləyərlər. Özəl qonaqları seçərlər ki, bunlar, nə bilim, oxuyanları, musiqiçiləri. Sizdə özəl bir çay varmı, yoxsa hamı standart? Yox, özəl var. Nə var? Özəl var. Bir çay siz görüm. O çay, sinəndə çayın bölünə qoyurlar. Gətir. Qardaş, sən bu çayı mənə borç verdin belə. Hə, borcdur da. Dodaq yeri yoxdur, nədir? Dadına baxıram, çayın dadına baxıram. O şirinliyi var. Baxılan çayın şirinliyi var. Kəkli yotu çayı. Dadlı. Dadlıdır, qəşəkdi. Ay Allah. Thank you.
bereketli olsun. Bunu niye çevirdin? Yandırmışsan da bak. Yanmış lan. He. He, o yanık sayılmır. Yok. He, yaxşı. Bunu görmezden geldik. Bir bakışı, bir gülüşü. Sen mədi görüm. En çok kadınlara yemek yedir yoksa kişilere? Kişilere. Doğrudan deyirsən. Ben niye deyirle kadınlar çok yiyendi? Yalan deyirler. Kadınlar siz çok yiyen değilmişsiniz. Ay bacı yorulmayasan. Çok sağ ol. Allah hoşbaxt eləsin. Çok mübarəkdir, hoş gəlmisiniz. Mən də qardaş vermişəm, şəhiddir qardaşım. Allah səndən razı olsun. Bayaqdan gözüm sənin üzündədir. Kədərli də görünürsən, amma yəni nə etmək olar? Vətən torpaqları üçün oğullar itirdiyi. Allah sənə də səbir versin. Burada muzlu işləyirsən. Hə, Allah şəhidlərimizə rəhmət eləsin. Mən də qardaşım onun içində. Canım, sağ minnettarım. Can. Çok sağ ol. De görün mene. Bu bak 250 nefer qonaq var bugün. Təxmini 250 nefer qonağa ne kadar qabı yiyorsan gündə? Baxır da indi ona ayırt her şey. Belə qabı, 200-300 belə qabı. Bəs nə acəb əlcək taxmırsan, əllərini qorumaq istəmirsən? Nə yumaq olmur, da ona görə taxmır. Təmiz olmur. Hə, elib ki kartofsa soyanda eləyəndə əlcəklə eləyirik, qabı yanda yox. Sürüşür qablarsını, qorxuram. Qablarsından da cərməni kim çəkir? Teo yiyəsiz. Mən də istəmirəm, axı kiməsə ziyan vurum. Hə, sizin elədiyiniz xətaların cərməsini Teo yiyəsi çəkir. Can, buna qurban olaram. Teo yiyəsini düşünürüm. Can, sənə qurban olaram. Mən sənə bayaqdan səni sevmişəm. Xəbərim var. Çox sağ ol. Allah adı gözüm üzündə qalıbdır, valla. Azərbaycanımızı da sevirik, xalqımızı da, rəhbərimizi də. Can, Allah qardaşına rəhmət eləsin. Sağ ol, çox başını sağ ol. Dik tut. Sən ölkəmizin ən qeyrətli qadınlarındansan, ən hörmətli insanlarındansan. Bu da sənin peşəndir, zəhmətindir. Allah işindən bərəkət versin. Sağ ol, çox sağ ol. Minnətdaram sizə, qurban olun sizə. Mən də bağladım, bağladım. Mən özüm ürəyim istədim. Bax, bu yaylıq mənimdir, şəxsi mənim. Mən bunu pay niyyətiylə götürməmişdim evdən. Amma istəyirəm sənin başındakı yaylığı mən dəyişim. İcazə verirsən. Anamdan bir yaylıq aldım. Heç bilmirəm harda saldım. Sən də birsə bir yaylıqım. Yaylıq salar ayrılığım. Yaylıcan gözəl olan bir yaylıqım. Yaylıq sən daha geçen yaraşdı bu. Geçen gördüm. Hə, burasını da indi belə-belə düzəldim. Özüm bilmirəm, dənə tər bağlayasın. Qalanlarını özüm eləyəsin. Məndən bu qədər. Bilseydim səni görəcəm, çox şey gətirərdim. Aylıq məndədir, bəlkə düşür. Thank you.
gəlinimizin ana nənəsi. Bəli. Hə. Bu evin əslində qudalıqdan öncə nə qohumu idiniz? Baldızımın nəvəsidir. Birinci bu məclisə xoş gəlibsiniz. Çox sağ olun. Sizə həmişə can sağlığı arzulayıram. Öz kollektivimlə bir yerdə. Çox sağ olun. Samirə ilə Cəmilə də göz aydınlığı verirəm. Gözü dolusu görsünlər. Amin. İlk nəvəmdir. Sevincimin həddi hududu yoxdur. Görənlər görür, görməyənlərə də qismət olsun. Amin. Elnarə xalamız. Bayaqdan bəri gözümüzə ən çox dəyən qadın. Nə istəyəndə sənin üstünə gəlirlər. Niyə? Ürəyimdir, canımdır. Ay xalası, nə almışsan toya, nə verəcəksən? Komplet. Sən? Bax, ki xala. Biri üzüyün almışıq, bir də sırğası. Birləşib pay almışsınız belə. Almışıq, hə. Can, nə qəşəy xalasan sən belə? Mən də sən xala deyəcəm bundan sonra. Amma da mənə komplekt almasın. Mən də hardadır o bəxt? Hardadır mən də o bəxt? Qurbandırsa. Hə? Dedin elə bil almışsan. Çox sağ ol, çox təşəkkür edirəm. Bayaqdan xeyir dua verirsən. Görürəm, ağırlığın çoxu səndədir. Bayaqdan baxıram. Adi Mixay istədi, yenə sənə dedik ki, xalası Mixay ver, kəkliyotu ver. Görürəm də, amma gözündə bir kədər var. Mən sənə bir söz deyim. Sən, bildim. Mən indi anladım. Sən bacığın balasını böyütmüsən. Bəli. Bunu bayaqdan deyib. Mən hiss edirəm axı. Hiss edirəm ki, sən ana kimi sevinirsən. Əslində mən sizə bir söz deyim. Elə evlat, çox evlatlı valideynlər var qocalar evindədir. Onu ürəyinə dərd eləmə ki. Allah tək ki sənin özünü bu gözəl balalardan yaratsın. Elə şeylər ürəyinizə heç vaxt dərd eləməyin. Olsa bərəkət, olmasa demək ki, bir hikmət var. Xeyirsiz evladdan heç olmasın. Elə bu babacığın balalarını böyütmüsən, ha? Başınız ucadır, sağ olsun anası, sağ olsun xalası. Birləşib ki, böyüdülən uşaqlar var, ha? Görsən necə başımızı uca elədilər, üzümüzü ağ elədilər. Ta ağlama, ha? Bir də ağlama, yaxşı? Mən də deyirəm ki, bu komplekt sadalıb, nə yaxşı xaladır. Sən demə anaymış, əsl ana. Bizlər eləyik qayın balasına, bax qayın xatınıyıq, bax o da qayın xatınıyıq, bu da qayın xatınıyıq, biz mehriban olmuşuq, bir qabda bir çörək yemişik. Hamısı mənim başımda olublar, bax onlar, bax o da qayın xatınıyıq, dörd qayın xatınıyıq olmuşuq, bu qapıda olmuşuq, indi ikisi köçüb, ayrılıb. Biz bir boş qabda yemişik, bir tabağımız olub, bizdə... Yəni ikinci qabı yumağa ərindiyinizə görə, düz anladın? Elə bir, kişəmiz ayrı olmayıb, qayın, bax qayınlarım da elə olub, ondan sonra... Biz elə olmuşuq. Bir qabdan yemişsiniz, görünür çoxunu sən yemişsən. Onlar qufqurudur. Yox, onlar da yaxşıdır. Ətin çoxunu sən yemişsən, düzünü boynuna. Onlar yaxşı saxlayıb da mə. Xətirimi çox sev. Balalar elə bilim öz balamdır. Təşəkkür edirəm sizlərə. Çox sağ olun ki, belə böyük eltinin belə dəyərini bilmişsiniz, belə hörmətini saxlamışsınız ki, bugün sizə ölkənin qabağında təşəkkür edirəm. Bütün ölkə. Çox gözəldir, çox gözəldir. Bəs bu nə əcəb bişmir? Salafan bişmir, nə əcəb? Onda sirləri var da. Salafanın bişməməyinin. Öyrətmək istəmirsən? Bəs bəlkə bir insan indi evdə xanımdır, bişirmək istəyir, nə olar ki? Sənə də kimsə öyrədib də? Məktəbinə getmirsən? Hə?
Mən heç göz, belə baxanda paxıl oğlana bənzəmirdin, amma görünür paxıllığın da var. Görürsən, mənə bir sənlə maraqlıdır. Qramajı necə hesablayırsan, adam başına neçə qramla buğlama eləyirsən və hal-hazırda bax bu ləyənlərdə, bu məcmayalarda nə qədər ət var? Hər qazanda 80 nəfərlik. Hər yeməkdə. İndi neçə qonağın var? 250. 250 qonağın əti var burada? Bəli. Bəs tərəvəzləri necə ayarlayırsan? Kilosu ilə. Hər kilosuna, hər ayrılıqda, tipsok turuda. Məsəl üçün, 80 nəfərin, məsəl üçün 100 nəfərə nə qədər ət gedir? 25 kilo, 20. 25 kiloya nə qədər tərəvəz? Hərəsindən 1 kilo. Hə. 1 kilo, bir dəstə də göylərdən. Hə, demək belədir, əzizlərim. 10 nəfərlik buğlama bişirəndə 250 qram tərəvəzdən hesablayırsınız, salafanı da üstə vurursunuz, öyrəndim hamısını, danışdı başa saldı, narahat olmur. Evdə rahatlıqla bişirə bilərsiniz. Bəh, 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 kəm eləmə bozartmanın duzunu. Yedizdirər sənə əmli quzunu. Görürsən, Kürdəmirdə yiyi, qazi toyunda. Bolluğa baxın, biz Azərbaycanıq. Azərbaycan toyu belə olmalıdır, bərəkətli, bollu. Qardaş, bərəkətli olsun, yorulmayasın. Çox sağ olun, çox sağ olun, çox mübarəkdir, xoş gəlmişsiniz. Belə soruşmaq da ayıb olmasın. Saat başı işləyirsiniz, günlə işləyirsiniz. Biz gəllüyü səhərtizdən. Aha. Toy təmiz qutarınca cəmaatın yeməyini veririk, kebabını, qazan yeməklərini veririk, hazırını veririk, yeyirlər, toy qutarır, toy yersi, hasan desə ki, gedin, onu çıxıb gedirik. Bəs bu dediyim proses nə qədər çəkir bu yemək içmək? Bəs çəkir də 2-3 saat, 5-ə kimi. 5-ə kimi burada olur, axşam saat 5-ə kimi. 5-dən sonra toy yoxdur? Toy olur, özü yemək içmək qutarır, bizim işimiz qutarır. Hə. Ondan sonra başlayır cəmaat oynamağa, deyib gülməyə. Nəyə görə kişilərin əli daha dadlı olur deyirlər mətbəxtə, halbuki ömrü boyu qadın mətbəxtə olub? Biz çox yeməyin keyfiyyəti ilə oynayırıq. Bəli. Qadınlar, siz yeməyin keyfiyyətindən oynamadığınız üçün, bax, kişilər bizim mətbəxtə də gəlib keçir. Görürsünüz, bu nədir? Razıyam əslində sizlə. İnternetdən uzaqlaşın, kişilər gəldi mətbəxə, hücum elədilər, belə olmaz, belə olmaz. Yaxşı, doğru görüm, nətə doğruysan. Bu neçə kiloluq quzudur? 14 kilo. 14 kilo çox deyil kebab üçün? 14 olur. Yaxşı kebab üçün 10 ilə 14 arasındadır quzular. Məncə 12 kilo ən əladır. 10 ilə 12 arası, 14 arasında. Nə üçün aran quzusu daha dadlı olur, nəinki daha? Çünki aran yerində torpaq şorandır. Duzludur. Sadəcə ona görə mi? Bəli, o duzlu toy yer, o adi yeməyə duz səpməsə, onun yeməyin dadı olar. Olsa duz səpirik də. Yox, duz səpməsə, onu deyirəm, yeməyin dadı olmur da. Olmur. Amma bizim şu yerlər şoran torpaqlardır. Yaxşı, şoran torpaqda gəzən quzuya niyə duz tökürsüz bəs? O duzun damı başqa, duzun damı başqa. Heyvan, aran yerin heyvanları yeməli olur, dadlı olur quzular. Mən ayrı cür başa düşmüşəm əslində. Düşünürəm ki, dağ heyvanı nə üçün aran heyvanından dadlı olmur? Çünki onlar yoxuş eniş qalxır, hamısı əzələ olur. Əzələli olur ətləri. Aran heyvanının isə quyruğu yırğalanır. Dağ heyvanında elə şey olmur deyirlər, hə? Görürsünüz. Mən vaxtında çoban olmalıydım, başa düşməmişəm. Olmazsa olmazı lülə kebabdır. Lülənin də iki növü var deyəsən, hə? Çəkmə və döymə. Döymə də var, çəkmə də. İndi bu nədir? Bu çəkmə. İşdirsən, bu oğlan var ha, bu yaxşı eləmir, bunu gələn dəfə gətirmə.
Heç bundan gözüm su içmedi bile. Çok olur yok. Ben benden deme, sonra deme tapşırmadı. Bak deyirim. Ona bak, o eti de qənaət elədi. Bir dən buna bak, bir dən buna bak. Sənin lülənə bak. Göstər bunu. Bir de bu da bu oğlanın özü kimi arıq-arıq lülələr yığdı bura. Ne yiyirəm bunu? Körünə geçə lülələr eləmişsin. Oğlan gələn dəfə gətirmə. Mənlə sənə demək. Bəs desin ki, oğlan bunu gətirir? Bəlkə oğlan gətirib bizə. Görürsən, bax, bax. Denə bunu yavaş danış da. Mənim heç hiləm yoxdur, heç. Bilənlər yaxşı bilir, mən öz oğlumun toyunda toy karvanına qoşulmamışam. Amma bu bəy qazidir. Mən onun toy karvanında gedəcəm. Dedim maşınıma qırmızı lent bağlayın, mən də sizdən biriyəm, gedirəm gəlin gətirməyə. Demək bu toydan bir adət öyrəndim. Sən demə, bu toyda nə varmış? Demək öncə insanlar yemək yeyir, tamamilə doyur. Və gəlin gəlir artıq şənliyə. İşini bu cür planlaşdırıb toy sahibi. Deyir ki, adət var ki, insanlar var ki, gəlin yemək içmək süfrəsində birbaşa gəlir. İnsanlar da var ki, qonağını ağırlayır. Bir əziyyətdən xilas olur, sonra gedir gəlin gətirməyə. Gedirik gəlin gətirməyə, qonaqlar yeməyini yeməyində olsun. Xoşbəxt olsunlar.